Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin Yol Gigiyena və Epidemiologiya Mərkəzinin işçiləri Kanal 10-ca müraciət edib. Onların problemi isə işçilərin tezliklə ixtisara düşməsidir. İşçilər deyir ki, onsuz da ayda cəmi 120-200 manat maaş alırıq. Onu da kəssələr və bizi işdən azad etsələr, necə dolanacaq? İclas eləyib ki, hamı ərzəsin yazsın, əgər öz xoşu ilə çıxan çıxsın, kompensasiyasını alsın. Çıxmayan ərzəni yazsın, müqavilə ilə qalsın. İş olacaqsa, işləyəsiz, maaş almıyorsunuz, pulsuz gəlib gedərsiniz. Mən şəhid ailəsiyəm, 24 ildə burada işləyirəm. Mən pulsuz bura niyə gəlim, gedim ki? Bunu nə vaxtdan deyiblər? Bax, tezdən deyiblər, tezdən də bizi otaqdan qabıq çıxardı. Bütün həkimlərin hamısını otaqdan qabıq çıxardı. Biz sözümüzü ona deyirik, o da bizi qabıq çıxardı, söylə. Əfqan doktor. Direktor, mavindən direktorun yerində oturub. Direktor mavindən. Bəs söhbət belədir. Əgər bu idarə bağlanırsa, bağlansın. Əmir vurulsun divara ki, Furan, mən şəxsən Rəhimova Güllər Eldar qızı əmri verir, işdən çıxsın. 24 il işləmişəm şəhid ailəsinə. Mən nətər işdən çıxarda bilər o? Xəstəxananın Həmkarlar İttifaqının sədri Bahadur Hacıyev əvvəllər Yol Gigiyena və Epidemiologiya Mərkəzinin Səhiyyə və Maliyyə Nazirliyi tərəfindən maliyyələşdirdiyini bildirdi. İndi bu maliyyə dəstəyi kəsildiyi üçün qurumda ixtisarların qaçınılmaz olduğunu bildirdi. Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin, Yol Gigiyena və Epidemiologiya Mərkəzinin işçilərinin hazırda narahat edilən bir məsələ var. O məsələ də ondan ibarətdir ki, vaxtı ilə burada bizim Yol Gigiyena və Epidemiologiya Mərkəzi maliyyələşirdi, Maliyyə Nazirliyi tərəfindən, Səhiyyə Nazirliyi tərəfindən maliyyələşmə gedirdi. İndi o maliyyə kəsilib, işçilər narahat edilən odur ki, gələcəkdə ixtisarlar gözlənilir bizdə, ixtisarlar olacaq, təsərrüfat hesablı varianta keçiriləcək, belə bir ehtimallar var. İndi hazırda bunu rəhbərlik bu barədə məlumat hazırlayır, əmr hazırlanır. İndi işçilər də bilmir ki, bu nə formada olacaq. Narahatçılıq ondan ibarətdir ki, işsiz qalmaq təhlükəsi var. Bir də əmək haqqı almamaq təhlükəsi var. Yəni bizdə də təmiz dövlət büdcəsindən həmişə maaş alan, əmək haqqı alan adamlardır. Yəni o qədər yüksək əmək haqqı da olmuyor. Haradasa 130-200 manat civarında əmək haqqıları olur. Onları itirəndən sonra işə gəlib getməyə heç bunların cibində pul olmayacaq. Yaxşı işə nəzir gəlib getsin və yaxud da təsərrüfat hesabına geçsə, bunun cibində pul olmalıdır ki, gedib müqavilə bağlasın və yaxud hansısa işləri görsün. Bax, o da bilinmir ki, nə formada olacaq. O da işçilərimiz bir balaca narahatdırlar. İndi sabaha da nəzərdə tutulub Həşim Sanitar Xidmət tərəfindən əmr hazırlanır, göstərişlər olacaq. Onu hələ bilmirik, nətər olacaq, nəzir olacaq. Yəni, bizim işçilər ümumi narahatçılığı bundan ibarətdir. Mövzu ilə əlaqədar Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin mətbuat katibi Sevinç Qədirova ilə əlaqə saxladıq və Sevinç xanım da xəbəri təsdiqlədi. Ölkədə başlayan maliyyə, yəni təxminləri ilə bağlı